4 milyon üzərində olan bir şəhər bir avtobusdan asılı qala bilməz. Sürücü anlamalıdır ki, mən daha çox sərnişin daşıyan bir ictimai nəqliyyatın hərəkətinə mane oluram. Şəhər dediyiniz insanların sıx yaşadığı, sıx hərəkətdə olduğu məkandır. Burada insan üçün rahat olmalıdır. Rauf bəy, salam, xoş gördük sizə ikincidə. Ümumiyyətlə, son illərdə Azərbaycanda bu ictimai müzakirələrin yeni bir diskursu ortaya çıxıb. Bu nə ilə bağlıdır? Biz baxırıq ki, yeni nəsil ekspertlər yetişib, hansı ki, daha çox şəhər infrastrukturu, nəqliyyat məsələləri ilə bağlı müzakirələrə qoşulurlar və onlar çoxlu yeni ideyalar gətirib bu ictimai müzakirələrə. Və biz bu yeni ideyalar, həm də yeni terminlər qazandırıb bu müzakirələrdə. Məsələn, biz nələr eşidirik? Mobillik, dayanıqlı şəhər mobilliyi, insan yönümlü şəhərlər. Və eləmək istəyərdim, gəlin söhbətimizə bundan başlayaq ki, bu anlayışların mahiyyəti nədir? Yəni dayanıqlı şəhər mobilliyi deyəndə biz nə başa düşməliyik? Və həm də xahiş eləyəcəm toxunaq ki, Bakı bu tələblərə cavab verirmi? Bakının da dayanıqlı mobilliyi ilə bağlı vəziyyət nə yerdədir? Təşəkkürlər dəvətinizə görə. Ümumi bu trendlər bizim bölgədə artıq müşahidə olunur. Əgər əvvəl nümunələr çəkirdisə qərbdə, amma hal-hazırda demək olar ki, elə qonşu Gürcüstanda da, Kiyev, Ukraynada, Rusiya, Moskva şəhərində də artıq bu trendlərlə infrastruktur artıq qurulur və mobillik deyəndə, yəni biz nəyi nəzərdə tuturuq? Kollektiv, fərdi və yük daşınmadan söhbət gedirsə, dayanıqlı şəhər mobilliyindən söhbət gedirsə, bu gün və gələcək nəsillər üçün keyfiyyətli, müəssər mobillik ehtiyacları ödəyən bir hədəfdir. Və bu hədəfə çatmaq üçün kompleks tədbirlər planı icra olunmalıdır və bizim hal-hazırda düz təsdiq olunmayıb Bakı şəhərinin baş planı 2020-ci ildə təqdim olunub, 2040-cı ilə kimi hədəflənib və həmin baş planda dayanıqlı şəhər mobilliyi prinsipləri əsas götürülüb. Ümumi bir izahat verək, yəni iki növ şəhər fikirləşək. Avtomobil yönümlü, yəni nümunələri Amerika şəhərləridir. Ümumiyyətlə Amerikada ictimai nəqliyyat son illər daha çox artıq diqqət ayırmağa başlayıb. Əsasən fərdi nəqliyyat vasitələri ilə mobilliyi təmin edirdilər və bu bir zənginlik əlaməti idi ki, yəni sənin bir avtomobilin ola bilər, paylaşılan avtomobil ola bilər, icarəyə götürülmüş ola bilər və buna uyğun da küçə yol şəbəkəsi qurulub. Amma bunun bir digər tərəfi də var ki, bunlar artıq uzun illərdir bu prosesi bu cür davam edir. Avropa şəhərləri 60-70-ci ildə belə bir hədəf qoymuşdular. Sadəcə 60-70-ci ildə artıq bu hədəfin uğursuzluğu ilə qarşılaşdılar və hədəfin çevirib insan yönümlü, piyada yönümlü şəhərlərə, yəni hansı ki onlar elə təməlindən elə qurulmuşdu. Yeri gəlmişkən Bakı da həmin dövrlərdə bizim Bakının ilk planın işləyən general von der Nauen və o zamanki memarlar da bu prinsipə əsas götürərək şəhər ona uyğun Çəyri şəhərin çölündə qurulan bayır şəhər və kvartal tipli tikintidən söhbət gedir, ictimai nəqliyyatın üstünlüyündən söhbət gedir və bu yöndə iş görmüşdülər. Şəhər də bu minvalla inkişaf edirdi. Ondan sonraki dönəmlərdə, Sovet dönəmində də. Adi bir məlumat üçün belə bir statistikanı nəzərdən keçirə bilərim. 1967-ci ildə biz bilirik ki, Bakı şəhərində 7 noyabrda metro açıldı. 9.2 kilometrlik metro xətti ilk xətt oldu. O zamanlar Bakı Soveti Nərimanov, indiki İçəri şəhər Nərimanov xətti. Amma diqqət çəkiləsi məqam nədir? 9.2 kilometri açılan metro şəbəkəsinin yerin üstündə bizdə nə var idi? Bizdə o zaman 110.2 kilometr yüngül relsli dəmir yolu sistemi, tramvay şəbəkəsi var idi. Trolleybus şəbəkəsi var idi ki, onun da demək olar ki, gələcəkdə artıq 300 kilometrə əhatə edən bir şəbəkəyə sahib idi və şəhər ətrafı elektrik qatarı 148 kilometrlik bir şəbəkəyə sahib idi Bakı. Hal-hazırki şəbəkəyə baxsaq, metro şəbəkəmiz bizim
38.8-dir. Amma 2004-cü ildən bu yana nə baş verdi? Bu çeşidlər hamısı ləğv edildi. Bakının əhalisi hardasa 4 dəfə artıb. Yəni aqlomerasiya ilə bir yerdə desək 4 milyonun üstündədir. Amma bu əhalinin mobilliyini təmin edən yalnız əsas yükü götürən avtobusdur. Və bunun anormallığı elə burdadır ki, çeşid yoxdur. Biz çeşidli, deyək ki, daha çox sərnişin daşıyan yüngül relsli dəmir yol sistemini 2004-cü ildə ləğv etdik və dedik ki, qərar əslində tam tərsi olmalı idi. Modernləşdirmək lazım idi və keyfiyyətini artırmaq lazım idi. Ekoloji cəhətdən təmiz ikinci növ trolleybus şəbəkəmizi bunu da ləğv etdik. Amma bizdə yanlış qərar hesabına bunlar hamısı ləğv olundu və bütün yük düşüb avtobus nəqliyyatının üzərinə. Və bizdə biraz da bu yanlış düşüncə də var ki, şəhərimiz sıxdır, burada mümkün deyil, tramvay ilə sıx olan yerdə olmalıdır. Yəni müasir şəhərlər, urbanizasiya getmiş şəhərlərdə sıxlıq bu adi bir haldır. Megapolislərdə sıxlıq olur. Əgər böyük şəhərlərdən söhbət gedirsə, kapital, pul burada formalaşırsa, avtomatik olaraq bura axın olacaq. Yəni harda iş varsa o istiqamətə gəlirlər və xidmətə ehtiyac var. Bu xidmətdə işləyən insanların mobilliyini təmin etmək lazımdır. Necə təmin edəcəksiniz? Mövcud yol sahəniz var. Bu yol sahəni ictimai nəqliyyatı üstün olaraq, yəni prioritet olaraq qurulur, transformasiya olunur və bir məsələni də diqqət çəkmək istəyirdim. Şəhər dediyiniz insanların sıx yaşadığı, sıx hərəkətdə olduğu məkandır. Burada insan üçün rahat olmalıdır. İnsanın piyada gəzməsi, insanın velosipedlə hərəkət etməsi, bu məqamı xüsusən qeyd etmək lazımdır ki, çünki bizdə velosipedə bir əyləncə kimi baxırlar. Bu yanlışdır. Dünyada artıq velosiped bir mobillik vasitəsidir. Əsas odur ki, siz bir nöqtədən digər nöqtəyə mobilliyinizi təmin etsin və bu çeşidlər olsun. Yəni bir velosiped zolağı əslində özündə nəyi birləşdirə bilər? Skuteri də, mopedi də, yəni eyni o zolağa əlavə etmək olar və ona uyğun da həm infrastruktur qurmaqla yanaşı bizdə qanunları da ona uyğunlaşdırmaq lazımdır. Standartları da yeniləmək lazımdır. Yəni mütərəqqi dünya standartlarına. Siz çox maraqlı bir məqama toxundunuz ki, Bakıda doğrudan da bu mobilliyi daha çox yük düşür avtobus sisteminin üzərinə. Bununla bağlı bir müddət öncə bir yenilik tətbiq edilmişdi. Şəhərin bəzi küçələrində avtobus zolaqları ayrılmışdı. Amma bilmirəm, bu mənim şəxsi müşahidəmdir ki, məncə bu addım bir keyfiyyət dəyişikliyinə gətirmədi. Çünki hələ də digər minik avtomobillərin həmin zolaqdan istifadəsinə tez-tez rastlamaq olar. Necə düşünürsünüz? Yəni bu avtobus zolaqlarının tətbiqi Bakıda sizcə də işə yaramadımı, yoxsa məsələn nə yerdədir və yaxud necə edə bilərik ki, avtobuslar daha tıxacda qalmadan daha sürətli şəkildə hərəkət edə bilsinlər və insanlar üçün də bu maraqlı bir nəqliyyat vasitəsinə çevrilsin? Birinci ondan başlayaq ki, Bakıda avtobus zolaqlarının tətbiqi 5 il bundan öncə başlayıb, 2017-ci ildə. Sual oluna bilər, indi ikinci dalğa gəldi. Bundan öncəki niyə işləmədi? Sual bundadır. Zolağı ayırmaq, xətti çəkmək, üstünə bus yazmaqla məsələ bitmir. Ona nəzarət olunmalıdır və onun üstünlüyünü təmin etmək lazımdır. Cərimə sanksiyaları işlək olmalıdır. Əgər cərimə işləmirsə, demək cəriməni bəlkə artırmaq lazımdır. Söhbət tək cərimədən deyil. Yəni bu cərimənin mahiyyətindəndir. Sürücü anlamalıdır ki, mən daha çox sərnişin daşıyan bir ictimai nəqliyyatın hərəkətinə mane oluram. Yəni mən tıxacda dayanansam və avtobus da tıxacda dayanırsa, mən öz şəxsi nəqliyyat vasitəmdə daha komfortlu, amma orada daha çox sıxlıqda avtobusun daxilində olanlarla yanaşı, həm də dayanacaqda nə qədər insanlar gözləyir. Yəni onların başqa bir şansı yoxdur. Amma bu avtobus zolaqları birincisi dəhliz rolunu oynamalıdır. Yəni son elan olunmuş avtobus zolaqları demək başlayır Gəncə prospektindən, sonra gəlir
Məhəmməd Hadi küçəsi, Qaraqarayev prospekti və Ziya Bünyadov prospekti ilə 20 yanvar dairəsinə, 20 yanvar dairəsindən də Moskva prospekti ilə avtovağzal, beynəlxalq avtovağzala kimi. Bunların işləməsi üçün sərt nəzarət olmalıdır. Sərt nəzarət dediyiniz də fiziki olaraq heç dövlət yol polisinin olmasına ehtiyac yoxdur. Yəni hal-hazırda müasir dünyada yaşayırıq. Yeni yanaşmalar var ki, kameralarla bu nəzarət olunur və bu nəzarət olunduğu təqdirdə avtomatik cərimə sanksiyası tətbiq olunur. Yəni protokolu yazılır və SMS vasitəsilə göndərilir. Bir çox nümunələr dünyadan çəkə bilər, amma hal-hazırda qonşumuz Tiflis şəhəri. Tiflis şəhərində bizdən sonra başlayıblar. Onlarda bu artıq çox sərt şəkildə icra olunur. Və orada hər aylıq statistika verilir ki, nə qədər avtobus zolağında cərimə olunub, nə qədər velosiped zolağında. Onlara çox gözəl nümunələr var ki, artıq küçə yol şəbəkəsinin transformasiya olunması, prioritetlər üzrə. Bax, dediyimiz o dayanıqlı şəhər mobillik prinsipləri Tiflisdə artıq icra olunur. Çox narazılıqlar olsa da, amma buna rəğmən radikal qərarlar verilir. Yəni prioritet qoyulur ki, piyada səki, velosiped zolağı, avtobus zolağı, ən sonda şəxsi nəqliyyat vasitələri. Və şəxsi nəqliyyat vasitələri tıxacda dayanır. Amma fərq ondadır ki, və bunun üzərində də hələ saatlıq parkinq, yəni zonalar üzrə onun qiymətinin tətbiqi də yerindədir. Bunlar heç biri Bakıda yoxdur hal-hazırda. Yəni element kimi görə bilərsiniz. Amma bu vəhdət olmalıdır, bir kompleks olmalıdır. Bizdə başqa bir məsələ də var ki, nəqliyyat qurumlarına institusional bir problem də var. Bir hissəsi ilkin qərar verildi, cənab prezident, demək Bakı Nəqliyyat Agentliyinin Bakı şəhərinin icra hakimiyyətinə. Bu birinci mərhələdir, amma bunun ardı da gəlməlidir. Yəni biz Bakı və Böyük Bakını da eyni görməliyik. Nəyə görə? Çünki sərnişin axını, yük axını bu aqlomerasiyada vahiddir. Sumqayıtdan gələn sərnişin, tələbə, yəni bunlar biz eyni marşrutdan, eyni metrodan istifadə edirik. Siz necə bunu ayıra bilərsiniz? Və bu vahid olduğu halda qərarların effektivliyi də artıq daha real görünəcək. Ona görə bu kompleks tədbirlər planıdır, amma və lakin biz başlamalıyıq. Biz zamanımızı itiririk və həyat keyfiyyəti itir. Həyat keyfiyyətinin itirməsi siz görə bilərsiniz. Gündəlik insan hamımıza toxunur. Sahəsindən, məsləyindən asılı olmayaraq hamısı bu tıxacın içində, bu stresin içindədirsə, bu müəllimi də, həkimi də, mühəndisi də, istənilən sahə adamı bu stresin, bu aqressiv mühitin qurbanına çevrilir. Və biz bunu işdən sonra da, yəni avtomobilin bu nizamsızlığın, fəsadların görürük. Məhəlləmizə gəlirik, hər yer avtomobillərlə zəbt olunub, yəni uşaqların oynamağa yeri yoxdur. Sosial mühit demək olar ki, bizi təcrid eləyir ki, biz evdən çölə çıxmayaq. Və yaxud piyada yürüyüş etmək istəyirsinizsə, sizin piyada səkiləriniz ya yoxdur, ya zəbt olunub, ya baryerlidir. Tutalım ki, az mobilli insanlar haqqında daha çox diqqət ayrılası məqamlardandır ki, sosial mühitdən bunlar təcrid olunmamalıdır. Olunmaması üçün də bütün baryerlər ram edilməlidir. Yəni sizin qarşınızda əngəl olmamalıdır. Əgər bu hansısa səbəbdən insan qəzadan da fiziki məhdud ola bilər və son müharibədən də yetərincə qazilərimiz var ki, onlar hərəkətinə əngəl olmamalıdır. Və yaxud uşaqlı anadırsa və yaxud valideynlərdirsə, bunlar uşaq arabası ilə getdiyi yol rəvan olmalıdır. Bütün infrastruktur ona uyğun olmalıdır. Amma qayıtsaq bizim bu ümumi vəziyyətə, bu vəziyyəti nizamlamaq üçün bax bizim şəhər mühitində ən bahalı resurs torpaqdır. Torpağı biz səmərəli istifadə etmirik. Torpaq niyə bu qədər səmərəli istifadə olunmur? Bunun da sualı açıq olaraq qalır. Şəhərin hər yerində şəxsi nəqliyyat vasitələri üçün
bir 8-9 kvadratlıq yer vermək kimi bir öhdəlik yoxdur şəhərin. Hər bir yerin öz qiyməti olmalıdır. Şəhər mərkəzidirsə, onun qiyməti daha yüksək olmalıdır, şəhərin kənarı daha ucuz və şəhərin giriş nöqtələrində park and drive, park et və səfərli ictimai nəqliyyatla davam et prinsipi ilə demək, parkinqlər də qurulmalıdır. Bu Avropa ölkələrindən çox misal gətirə bilərik, amma qayda bizim öz regionumuza, elə Rusiya Federasiyasında da var, Sankt-Peterburq şəhərində, deyək ki, Moskva şəhərində də var, Tiflisdə də bu qurulur, Kiyevdə də var. Yəni bunlar artıq bizim regiona gəlib bu trendlər. Biz geridə qalırıq. Biz bunu yaxşı başlayırıq, yaxşı elan edirik, amma təəssüflər olsun ki, yarımçıq qalır. Yəni bu proseslər hamısı yekunda bizim ictimai nəqliyyatdan uzaqlaşmağımıza, sosial cəmiyyətdən təcrid olmağımıza və həyat keyfiyyətimizin azalmasına gətirib çıxardır. Bu avtobuslarla bağlı ilə danışmışkən bir məsələni dəqiqləşdirmək istəyərdim sizinlə. Son dövrlər bu Bakıda nəqliyyat sərnişin daşıma ilə məşğul olan özəl avtobus şirkətləri bir neçə dəfə birlikdə müraciət ünvanlayıblar hökumətə və onlar həmin müraciətdə bildirirdilər ki, hazırda Bakıda olan daşıma tarifləri, qiymətlər onların rentabel olaraq fəaliyyət göstərməsinə əngəl yaradır və zərərlə işləyirlər. Və bəzi iddialar da var ki, buna görə onlar nəqliyyat vasitələrinin sayını azaldırlar, interval böyüyür, insanlar daha çox gözləmə olur dayanacaqlarda və sıxlıqlar yaşanır. Elə gəlin buna da toxunaq ki, Azərbaycanda ictimai nəqliyyatın maliyyələşməsi ilə bağlı vəziyyət necədir? Çünki aşkar görünən odur ki, bir tərəfdə sahibkarlar vəziyyətdən narazıdır ki, mənim açığı yadıma gəlmir ki, bu qədər ardıcıl hansısa sektor hökumətə dayanmadan müraciət eləsin. Siqnaldır. Bəli. Amma digər tərəfdən həm də çox ciddi bir inflyasiya var. Hazırda Azərbaycanda qida inflyasiyası 22%-dir. Yəni çox ciddi bir rəqəmdir və insanlar da düşünür ki, əgər bu daşıma tarifləri artsa, onsuz da bizim pisləşən sosial vəziyyətimiz daha da pisləşə bilər. Belə bir vəziyyətdə bu orta yolu necə tapmaq lazımdır ki, həm sahibkarlar normal şəkildə fəaliyyət göstərsinlər, həm də bu sərnişinlərə çox ziyan vurmasın. Bunun yəni bütün dünya dövlətlərində subsidiya olunur. Bizdə də yeri gəlmişkən metro subsidiya olunur. Biz ödədiyimiz 30 qəpiyin üstündə dövlət subsidiya edir metronu. Dəmir yolunda məsələn üçün yük daşımadan qazanılan gəlirdə o da sərnişin daşımanı subsidiya edir. Amma avtobus nəqliyyatında bu yoxdur. Və bu biz 30 qəpiyimizi elə ödəyə bilərik, amma bunun üstü subsidiya olunmalıdır. Çünki onların bu son qiymət tarifin müəyyən olunması 31 iyul 2018-ci ildə olmuşdu və 4 il yetərincə bir dövrdür ki, burada silsilə deyək ki, proseslər baş verib, hansı ki, bu iqtisadi aktivliyə və qismən onların vəziyyətinin pisləşməsinə səbəb olmuşdu. Digər məsələ odur ki, bunun biz həddən artıq yüklənmiş bir avtobus nəqliyyatından danışırıq. Bunlar özləri hələ effektiv işləyə bilmir. Yəni siz onun maliyyə durumunu düzəltməsi üçün subsidiya edə bilərsiniz, amma onun prioritetliyin təmin etməlisiniz. Əgər biz danışdığımız fəsaddır, amma səbəblərini düzəltmək lazımdır. Onların əgər xərclərin biz qarşılamırıqsa və elə bir düşüncə də yanlışdır ki, deyək ki, yola ödənilən puldan bunların bütün xərcləri ödəniləcək. Onlar ödənilməyəcək. Amma qismən subsidiya olunsa, bu onlara maddi dəstək olacaq və olmadığı müddətdə də gördüyümüz fəsadları görəcəyik. Yəni ki, avtobusların təmirində problem olacaq, sürücülərin sayında gecikmələr olacaq və yaxud ümumiyyətlə müəyyən saatdan sonra biz görəcəyik ki, istiqamətlər üzrə avtobuslar görünmür. Yəni bu narazılıqların sayı artacaq. Ona görə təxirə salınmadan birinci bunların maddi durumu düzəldilməlidir, yəni kömək olunmalıdır və bu deyək ki, çeşidlər təklifi məsələsində ciddi yanaşma olmalıdır ki, yükü azaldılmalıdır. Yəni 4 milyon üzərində olan bir şəhər bir avtobusdan asılı qala bilməz. Çünki metro şəbəkəsi qismən o yükü götürür, paylaşır. Amma şəbəkənin özü də məhduddur, tikinti sürəti
zəifdir məlum səbəblərdən, çünki baha başa gəlir, pul, maddi demək ayrılmalar lazım olan qədər ayrılmır. Amma digər alternativlər də inkişaf elətdirilir. Bəs dəmir yolu nəqliyyatında bu niyə ləng gedir sizcə? Çünki Bakı-Sumqayıt, Bakı-Xırdalan arasında qatarlar hərəkət eləyir və tez-tez narazılıqlar olur ki, qatarların intervalı çox böyükdür və Azərbaycan Dövlət Dəmir Yolları da bunu həmin o qatarların sayının az olmasına izah edir. Yəni metroda hardasa başa düşmək olar, bəlkə proses uzundur və s. amma qatar almaq bu qədər çətin prosesdirmi sizcə? Və yaxud burada bəlkə rentabellik məsələləri var. Məsələn, Bakı, Sumqayıt, Xırdalan və digər şəhər ətrafı ərazilərdə də məncə qatarların sayı bir o qədər çox deyil. Ümumiyyətlə çox deyil. Cəmi 9 2 mərtəbəli Stadler qatarımız var. Onun biri Gəncəyə işləyir, 7-si Bakı dairəvidədir. Bir qatar da ehtiyatda saxlanılırdı. Hətta Gəncəyə işləyən qatar belə artıq bir reys Bakı-Sumqayıt etdikdən sonra. Ümumiyyətlə bizim təmirdən çıxmış qatarlar da vardı, Air qatarları. Latviyada istehsal olmuş. Köhnə nümunəlidir, amma mən elə fikirləşirəm ki, yəni əlinizdə olan bütün vasitələrdən istifadə etməlisiniz və burada böyük bir dəmir yol şəbəkəsindən söhbət gedir. O dəmir yol şəbəkəsini istifadə etməliyik. Yəni bir var sıfırdan qurasan, bir də var ki, sizin artıq bu şəbəkə var yerin üstündə. Siz qatar sayını artırmaqla artıq bunun yerüstü metroya çevrilməsinə təkan vermiş ola bilərsiniz. Yəni sabit intervalla əgər belə deyək, Sumqayıtla Xırdalan Bakı arası 30 dəqiqədən bir deyək sabit, amma pik saatlarda biraz da daha tez-tez intervalı azaltmaq olsa, bu inandırım sizə ki, Sumqayıtda yaşamın artımı, yəni köçü artıracaq Sumqayıt istiqamətinə. Çünki Bakıdan Sumqayıta. Bəli. Və biznes aktivliyinə də gətirib çıxaracaq. Digər məsələ odur ki, məsələn, bu günlərdə ümumiyyətlə tez-tez səslənir ki, Sumqayıta və Bakıya, Xırdalana metro çəkək. Bax, bu elə bir yerüstü metrodur. Çünki metronun tikintisi özü çox mürəkkəb və baha başa gələn bir prosesdir və zaman alır. Bakı reallığında, Bakının fiziki, geoloji quruluşu mürəkkəbdir. Amma bu mövcud infrastrukturu effektiv istifadə eləsək, biz elə yerüstü metro əldə etmiş olur. Artıq var bu. Məsələn, bu yaxınlarda Xocaəsən stansiyasının açılması planlaşdırılır və Xocaəsən çox strateji bir yerdə yerləşir əslində. Xocaəsən həmçinin dəmir yolu, şimal-cənub dəmir yolunun kəsişməsidir və eyni xəttlə biz məsələn belə bir intermodal bir daşınmanı təşkil edə bilərik gələcəkdə. Yaxınlıqda həm də nəzərə alaq ki, 10-15 minlik böyük ticarət mərkəzi Sədərək və Binə yerləşir. Sumqayıt, Xırdalan, Xocaəsən, deyək, Lökbatan hansına ki qarşısında yerləşir və bunu davam edə bilərik. Sahil qəsəbəsi Ələt. Bu həmin bax yerüstü metro funksiyasını daşıya bilər və yeraltı metro ilə də inteqrasiya olunur Xocaəsəndə. Bunu əlavə qata bilərik yeni dəhlizlə, deyək, Bakı Nəqliyyat Agentliyi əgər belə bir şey işləsə, həmən Xocaəsənə və Park and Ride təşkil edib, deyək ki, Şamaxı istiqamətindən, Sulutəpə istiqamətindən gələnlərin də avtomobilin park edib və ictimai nəqliyyatla həm üzü Sumqayıt istiqamətində, həm üzü cənub istiqamətinə, deyək ki, Ələt istiqamətinə və şəhərə girişi təmin etmiş olacaq. Digər məsələn üçün potensialı böyük olan bir stansiyamız var, Dərnəgül. Dərnəgüldə həm avtobus qovşağıdır, həm metroda, amma böyründən dəmir yolu keçir. Orada bir platforma qurulmasına ehtiyac var. Ümumiyyətlə mən elə hesab edirəm ki, Dərnəgülün potensialı çox böyükdür. Çünki Dərnəgül şəhərin şimal tərəfdən giriş nöqtəsidir və fərqli nəqliyyat növləri ilə orada bəzi dəyişikliklər etməklə, məsələn, dəmir yolunun üzərindən bir yol ötürücü tikilsə, Baksol yolu istiqamətində bu həm əlaqələndirmə baxımından, həmçinin də fərqli istiqamətlərdən gəlib də Dərnəgül üzərindən öz səfərini təşkil etmək baxımından çox əhəmiyyətli bir qovşaq rolunu oynaya bilər. Yəni bu mənada biz burada həm də baş planda nəzərdə tutulmuşdu ki, daha doğrusu nəzərdə tutulub alt mərkəzlərin yaradılması, yəni tam şəhərin mərkəzinə yüklənmə yox, fərqli mərkəzlərin yaranması və bu özü də özlüyündə cazibə mərkəzi rolunu oynayacaq.
Yəni dediyimiz kimi bu kompleks tədbirlər planıdır. Yəni bunlar hamısı kompleks icra olmalıdır. Mərhələli şəkildə amma icra olmalıdır. Biz əgər gözləyirik ki, nə isə dəyişəcək, dəyişən bir şey o olacaq ki, sadəcə kilidlənməyə gedirik biz. Yəni biz bu gün radikal qərarlar etməsək, torpağın real qiymətinə uyğun onu səmərəli istifadə etməsək, fasiləsiz mobilliyi təmin etməsək, bu bir növdən digərinə demək yükü parçalamasaq, bizim şəhərin yaxın gələcəkdə, yəni vəziyyəti o qədər də yaxşı görünmür. Çox təşəkkür edirik Rauf bəy, çox maraqlı oldu. Sağ olun. Thank you.